Kulinariya Mərkəzi və Azərbaycan Kulinariya Mütəxəssisləri Assosiasiyasının təşkilatçılığı və Dövlət Turizm Agentliyinin dəstəyi ilə Milli Kulinariya Kongresi keçirilib. Kongresin keçirilməsinin əsas məqsədi Milli Kulinariyanın və qastroturizminin inkişafına dəstək olmaq, yerli istihlakçılar və fermerlər arasında əməkdaşlıq əlaqələrini genişləndirməkdir. Beynəlxalq Kulinariya Günü çərçivəsində baş tutan tədbirdə Milli Kulinariya nümunələrinin tanıdılması və təbliği istiqamətində görülən işlər haqqında məlumat verilib və bir sıra yeni məhsulların təqdimatı keçirilib. Bugünkü tədbirin önəmi ortaq yol xəritəsinin yaradılması, artıq gəncləri praktik təlimlərə cəlb etmək, onlarla masterclasslar təşkil etmək və ümumiyyətlə bu camiyəni assosiasiyalar şəklində birləşdirib artıq özünü idarə etmək funksiyasına yönəltməkdir. Gənc aşbazları, gənc kulinarları, qida texnologlarını bu zəmində tərbiyə etmək və bu zəmində onların təşkilatlanmasına, hüquqi zəmində təşkilatlanmasına yardım etməkdir. Növbəti